अस्सलाम वालेकुम। प्रोग्राम एम्बेसी रोड में खुश आमदीद नाज़रीन। आज हमारे साथ है पाकिस्तान में आज़रबाईजान के सफ़ीर दाशकिन शरीफ और उनसे हम बात करेंगे पाकिस्तान और आज़रबाईजान के ताल्लुकात के हवाले से और इलाकाई मामलात जो है उनके हवाले से। आज़रबाईजान 1997 से पाकिस्तान के साथ उसके सफारती ताल्लुकात उस्तवार हैं और इन सालों में पाकिस्तान और आज़रबाईजान के ताल्लुकात में मुसलसल इजाफा और तोसी होती रही है। आज हम उनसे पूछेंगे कि पाकिस्तान और आज़रबाईजान के ताल्लुकात जो है उनको किस तरह मज़ीद वुसअत दी जा सकती है। एम्बेसडर, थैंक यू फॉर जॉइनिंग अस इन दिस प्रोग्राम। Pakistan and Azerbaijan are two Islamic countries, two friendly countries, and they have had diplomatic relations since 1997. How do you look at the relations between the two countries right now? Əvvəlcə mən sizə təşəkkürümü bildirirəm və ikinci də bildirmək istəyirəm ki, Azərbaycanla Pakistanın diplomatik münasibətləri 1991-ci ildə qurulub. Azərbaycanı ilk müstəqilliyini tanıyan dövlətlərdən biri Pakistan olub. Pakistan hal-hazırda Azərbaycanla siyasi münasibətləri ən yüksək səviyyədədir. Excellency, political relations are very good and very cooperative, but what about the relations in the commerce and trade sector? How can we improve our relations in trade and commerce and economy? Sizin də söylədiyiniz kimi siyasi əlaqələr çox yüksək səviyyədədir. Azərbaycan bütün beynəlxalq təşkilatlarda Pakistanın mövqeyini dəstəkləyir və eyni zamanda Pakistan bütün beynəlxalq təşkilatlarda Azərbaycanın mövqeyini dəstəkləyir. Bizim artıq Azərbaycan-Pakistan münasibətləri elə bir səviyyəyə gəlib çatıb ki, biz artıq bunu dostluq yox, qardaşlıq münasibətləri adlandırırıq. Amma çox təəssüflər olsun ki, iqtisadi əlaqələrdə zəiflik müşahidə olunmaqdadır. Hər iki dövlətin imkanları var ki, bu iqtisadi əlaqələri ən yüksək səviyyəyə, yəni siyasi əlaqələr səviyyəsində çatdıra bilər. Amma təəssüflər olsun ki, bizim birbaşa sərhədlərimizin olmaması və eyni zamanda birbaşa uçuşun olmaması bu iqtisadi əlaqələrə mənfi təsir göstərir. So, Excellency, what efforts are being made to improve the trade and economic cooperation between the two countries? Of course, the two countries do not share the borders with each other. They are not very close geographically, but distances in this world in this day and age do not matter. If you have the resolve to improve the trade and economic cooperation, you can do it despite the fact that the two countries are far apart from each other. Hal-hazırda Azərbaycanla Pakistan arasında iqtisadi əlaqələrin yüksək səviyyə qaldırılması üçün dekabrın əvvəllərində Birgə İqtisadi Komissiyanın iclası keçiriləcək. Həmin İqtisadi Komissiyanın iclasında biz nəzərdə tutmuşuq ki, biznes forumda təşkil eləyək. Birbaşa Pakistanın iş adamları ilə Azərbaycan iş adamlarını bir araya gətirək və bununla da biz istəyirik ki, iş adamları arasında birbaşa ticarəti bərpa eləyək və bu belə olduğu təqdirdə əlbəttə iqtisadi əlaqələrdə yüksələn xəttlə inkişaf eləyəcək. Bundan əlavə bu günləri Azərbaycanın ehtiyacı olan əsas demək olar ki, əsas kənd təsərrüfatı məhsullarının və düyün məmulatlarını demək olar ki, Pakistandan alır, amma Pakistandan Dubaya ixrac olunur və biz də Dubaydan alırıq və beləliklə əsas məhsul Pakistanındır, amma biz Dubaydan bunu aldığımız üçün bu belə çıxır ki, bizim Dubayla amma dolayısıyla yolla bu Pakistandan biz alırıq. Əgər biz bunları nəzərə alsaq, iqtisadi əlaqələrimizin inkişaf var. Bu günlər məsələn Azərbaycanda elə bir ailə yoxdur ki, onun evində basmati düyüsü olmasın. Biz müsəlman ölkəsiyik, biz düyü məhsullarından daha çox istifadə edirik. Bu gün də bizim Azərbaycanlı ailələrin evlərində, bütün evlərdə demək olar ki, basmati düyüsü var. Və ondan əlavə də Pakistanın ixrac elədiyi pambıq məhsulları, tekstillər Azərbaycanda çox böyük şəkildə, geniş şəkildə yayılıb. Amma təbii ki, biz fikirləşirik ki, bu iqtisadi əlaqələrin inkişaf etdirilməsi üçün bizim bir neçə təklifimiz var. Həmin təkliflərdən biri odur ki, biz istəyirik ki, Pakistana enerji ixrac eləyək və bununla əlaqədar biz belə bir təklif irəli sürmüşük ki, Azərbaycan Pakistanın ehtiyacı olduğu qədər enerjini İran ərazisindən İrana versin və İran da həmin miqdarda enerjini İran öz ərazisindən Kuveytə versin enerjini. Bundan əlavə Azərbaycan Pakistanın
ehtiyacların ödəməkdən ötürü neft və neft məhsulları ilə təmin edə bilər və bunun üçün və bununla əlaqədar biz iqtisadi iclasda bu məsələni də biz qoyacağıq. Əgər inşallah denən iqtisadi komissiya iclasından sonra bütün bu məsələlər öz müsbət həllini tapacaq. You have said that Azerbaijan can provide energy to Pakistan, and yes, Pakistan is in need of energy. How could it happen via Iran if you transmit this energy or to Iran or Kuwait, and from there we can arrange the procurement of that energy? Is it not going to be very, very expensive for us? Biz deyilən təbii ki, biz istəyərdik bunu birbaşa Pakistana ixrac edək, amma Pakistanla Azərbaycanın birbaşa sərhəddə olmadığı üçün biz məcburən üçüncü ölkə ərazisindən istifadə etmək istəyirik, üçüncü ölkə ərazisindən və biz deməli enerjini əgər biz Azərbaycanda Astaradan biz İrana verirsiniz, çünki birisi Azərbaycanla İran həm sərhəddirlər. Biz bu tərəfdən Azərbaycanla, cənub tərəfdən biz İranla sərhədik, amma digər tərəfdən, şimal tərəfdən də Pakistanla İran sərhəddirlər. Biz cənub tərəfdən İrana verdiyimiz enerjini həmin miqdarda da İran şimal tərəfdən Kuveytiyə verə bilər. Və beləliklə də Pakistan daha enerjinin ötürülməsində daha az məsrəf xərci olunar. Biz bunun üçün deyirik İran ərazisindən. Amma Pakistan dövləti, indi o iqtisadi komissiya iclasında bunlar müzakirə olunacaq. Pakistan dövləti istədiyi ərazidən biz o enerjini verə bilərik. Təbii ki, bu iqtisadi komissiya iclasında Pakistan istəyindən asılı olacaq. What about you mentioned that you are importing rice and other things from Pakistan, and rice, basmati rice is very popular in Azerbaijan. What other products Azerbaijan is importing from Pakistan? Textile items, any machinery or any other items? Biz deyilən, bununla əlavə edilən müdafiə sənaye sahəsində bizim çox Pakistanla çox böyük əlaqələrimiz var. Biz hərbi sahədə həm müdafiə sənaye sahəsində əməkdaşlıq edirik. Pakistan Azərbaycandan Pakistanın müdafiə sənayesi istehsal elədiyi, nazil istehsal elədiyi məhsullardan alır və bir çox məhsullar da biz nəzərdə planlaşdırmışıq və bir çox məhsullar da alır. Bundan əlavə tekstil sahəsində də biz həm tekstil sahəsində Pakistana maraqlıyıq, həm kənd təsərrüfatı sahəsində, çünki Pakistanın kənd təsərrüfatı məhsulları və eyni zamanda Pakistan camış istehsalına görə dünyada aparıcı yerlərdən birini tutur. Və biz Pakistandan həmçinin bunları da almağı niyyətindəyik. Amma əsasən bizim bugün Pakistandan alacağımız ən əsasən Müdafiə Sənaye Nazirliyinin istehsal etdiyi məhsullardır. Hal-hazırda biz deyilən buna çox böyük maraq göstəririk və eyni zamanda indi bizim oktyabrın 26-27-sində Müdafiə Nazirliyinin bizim bura nümayəndələrimiz gələcəklər və bu sahədə biz əməkdaşlıq edirik. İndiyə qədər bir çox Müdafiə Sənaye Nazirliyinin məhsullarını almışıq və bundan sonra da biz bunu davam elətdirməyi düşünürük. What about the joint ventures? What are the prospects of starting joint ventures between Azerbaijan and Pakistan in industry, in economic field, and in other areas where we can be jointly investing and jointly producing things for our two countries? Biz təbii ki, biz də bunun tərəfdarıyıq ki, birgə müəssisələrin qurulmasında biz də maraqlıyıq və biz düşünürük ki, bu iqtisadi komissiyanın iclasında həmin bu komissiya çox geniş tərkibdə, böyük bir iclas olacaq, geniş tərkibdə müzakirələr olacaq və ondan əvvəl də bu biznes forumun keçirilməsi və ona deməyə əsas verir ki, əlbəttə biz birgə həm müəssisələrin yaradılması, həm müdafiə sənayesi sahəsində, həm iqtisadi sahədə birgə müəssisələrin yaradılmasında biz də maraqlıyıq və güman edirəm ki, bu baş tutacaq. İqtisadi komissiya iclasından sonra bu halların hamısı öz həllini tapacaq. Pakistan tip sahəsi, tip ləvazimatların istehsalında dünyada aparıcı yerlərdən birini tutur. Biz çox böyük maraq göstəririk ki, bu sahədə də biz Pakistanla birgə müəssisə quraq, birgə müəssisə yaradaq. Çünki biz əminik ki, Pakistanla bizim quracağımız müəssisələr gələcəkdə çox yüksək templə inkişaf eləyəcək və bizim ixrac elədiyimiz məhsullar bütün dünyada, Avropa ölkələrində yəni çox belə xoş qarşılanacaq. Biz ümumiyyətlə nəzərdə tutmuşuq Pakistanla tək iqtisadi sahələr deyil, eyni zamanda humanitar, mədəni sahələrdə, mədəniyyət sahəsində çox geniş əməkdaşlıq eləyək və biz çalışırıq ki, hal-hazırdakı siyasi, Pakistan-Azərbaycan arasında siyasi münasibətlər hansı səviyyədədirsə, digər sahələrdə də biz həmin münasibətləri siyasi münasibət əvəzinə çatdıraq.
Ambassador will talk more about these issues and we take a short break here. नाज़रीन एक मुख्तसर ब्रेक लेते हैं और ब्रेक से वापसी के बाद हम पाकिस्तान में आज़रबाईजान के सफ़ीर से मज़ीद गुफ्तगू करेंगे पाकिस्तान और आज़रबाईजान के बाहमी ताल्लुकात के हवाले से और जो आलमी और इलाकाई मसाइल है उनके हवाले से। वेलकम बैक। हमारी गुफ्तगू हो रही है पाकिस्तान में आज़रबाईजान के सफ़ीर दागिन शेरॉफ से और वो हमें बता रहे हैं कि पाकिस्तान और आज़रबाईजान के दरमियान जो ताल्लुकात हैं सियासी सतह पर तो वो बहुत अहम हैं, बहुत करीबी हैं, लेकिन हमें मुआशी सतह पर अपने ताल्लुकात को मज़ीद फ़रोग़ देना है। Ambassador, let's talk about the political issues and hard political issues. What about this internal issue of Azerbaijan, Karabakh issue and other things? Bildiğiniz kimi Ermənistan 1991-ci ildə başlayaraq Ermənistan-Azərbaycan arasında çox ciddi konfliktlər olub. Əslində bunun kökü 1988-ci ildən başlayıb. Amma əsasən 1991-ci ildən başlayaraq ermənilər Azərbaycanın 20% torpaqlarını işğal ediblər. Və bunun nəticəsində bizim 1 milyon qaçqın öz ata-baba yurdundan didərgin düşüb. Hal-hazırda Ermənistan işğalı altında olan ərazilərdən ermənilər Azərbaycan ərazilərinə atəşə tuturlar və bu yaxınlarda bizim orada 7 yaşında da bir körpə uşağı da öldürdülər. Ermənilər ümumiyyətlə tarixən Azərbaycanda çox böyük faciələr törədiblər. Məsələn, Xocalı faciəsi dünyada ən ağır faciələrdən biridir. Demək olar ki, Xocalıda soyqırım hadisəsi baş verib. 675 nəfər dinc insan həlak olub, 1000-dən yuxarı insan itkin düşüb. Bugün Ermənistan-Azərbaycan müharibəsi nəticəsində 10 minlərlə insan həlak olub, 10 minlərlə insan müharibə nəticəsində ağır yaralanıblar və bundan əlavə 1 milyon da qaçqın öz ata-baba didərgisinə itkin düşüb. Birləşmiş Millətlər Təşkilatı bununla əlaqədar, yəni Ermənistanın bu təcavüzü ilə əlaqədar 4 dənə qətnamə qəbul edib və bütün beynəlxalq birliyi, o cümlədən Pakistanda dəfələrlə bəyanat veriblər ki, Ermənistan Azərbaycan işğal etdiyi əraziləri boşaltmalıdır və dərhal bu ərazilərdən çıxmalıdır. Lakin bütün bunlara baxmayaraq, Ermənistan bugünə qədər də nə Dünya Birliyinin çağırışlarına, nə BMT-nin qətnamələrinə heç bir əhəmiyyət verməyib və bugünə qədər öz işğalçı siyasətin davam etdirir. Azərbaycan ərazilərini işğal etdiyi üçün demək olar ki, bir çox aparıcı dövlətlər, o cümlədən Pakistan, Türkiyə, Səudiyyə Ərəbistan, Ermənistanla heç bir diplomatik münasibətlər qurmayıblar. Bu günləri Türkiyə ilə baxmayaraq Türkiyənin Ermənistanla sərhəddi var. Bütün dünya dövlətləri Türkiyə təzyiq göstərirlər ki, bunu sərhədləri açsın. Amma bütün bunlara baxmayaraq Türkiyə bugünə qədər Ermənistan işğalçı siyasətini əsas götürərək heç bir sərhədini açmayıb Ermənistandan və eyni zamanda da heç bir diplomatik münasibət də qurmayıb. Amma Pakistan isə daha biraz da qabağa gedərək ümumiyyətlə Ermənistanı bir dövlət kimi tanıyıb bugünə qədər. Bu da hər bir Azərbaycan, Pakistanın atdığı bu addım hər bir Azərbaycanın qəlbində çox böyük iz buraxıb, dərin iz buraxıb. Bugün istənilən bir Azərbaycanlı haqqında, Azərbaycanda Pakistan barədə soruşsan, Pakistan haqqında çox yüksək bir fikirdədir. Çünki Pakistanın Azərbaycana görə Ermənistanı bir dövlət kimi tanımaması bütün Azərbaycanlıların ürəyində dərin bir məhəbbət buraxıb Pakistana qarşı. Eyni zamanda Azərbaycan da Kəşmir məsələsində tam olaraq Pakistanın mövqeyini dəstəkləyir və biz Kəşmirlə əlaqədar BMT-nin çıxartdığı bütün qətnamələrin hamısını dəstəkləyirik və həmin o qətnamələrin dərhal yerinə yetirməsinin tərəfindəyik. Mən etimadnaməmi cənab Zərdariyə, Pakistan prezidenti cənab Zərdariyə təqdim edəndən sonra ilk görüşdüyüm şəxs Kəşmirin baş naziri olub. Bizim Heydər Əliyev Fondunun prezidenti Azərbaycanın birinci xanımı Mehriban xanım Əliyeva 2005-ci il zəlzələsindən sonra Pakistanda qızlar üçün böyük bir məktəb tikdirib və onu da Pakistan dövlətinə hədiyyə edib. Həmin o məktəbə də biz hər ildə 1-2 dəfə baş çəkirik və bununla da biz Kəşmir məsələsində Pakistanın yanında olduğumuzu göstəririk. Ambassador, who is supporting Armenia? I mean, this is something, total aggression against the international law and principles. United Nations has passed resolutions, and as you have said, a number of countries, including Islamic countries, are against this illegal occupation of Armenia. But who is backing Armenia
in this aggression? Beynəlxalq təşkilatlar hamısı Azərbaycanın hamısı lehinə səs veriblər və bütün onlar istər Avropa Şurası, istər Avropa İttifaqı, istər BMT, istər İslam Konfransı təşkilatı hamısı bu Azərbaycanın mövqeyini dəstəkləyirlər və onlar etiraf edirlər ki, bu Ermənistan həqiqətən də Azərbaycan torpaqlarının 20%-ni işğal edib. Lakin bildiyiniz kimi bəzi ölkələrdə bəzi ölkələrdə ermənilərin çox böyük diasporası var. Həmin o diaspora vasitəsilə ermənilər təzyiq göstərirlər, mövcud olduğu dövlətlərə təzyiq göstərirlər ki, bu məsələ hələ biraz uzansın, hələ həll olunmasın. Onlar daha çox maraqlıdırlar ki, bu məsələ ya dondurulmuş vəziyyətdə qalsın, indiki vəziyyətdə və yaxud da Ermənistanın lehinə həll olunsun. Amma bütün sübutlar, bütün faktlar Azərbaycanın əleyhinə olduğu üçün beynəlxalq təşkilatlar heç vaxt qətiyyən, yəni birmənalı olaraq Ermənistanın mövqeyin qəti surətdə müdafiə eləmirlər. Onlar hamısı Azərbaycanın mövqeyini müdafiə edirlər, amma çox təəssüflər olsun ki, bilinməyən səbəblərdən bu məsələ uzanır. Bugün Ermənistan ümumilikdə 3 milyon əhalisi var, amma lakin bu günləri Ermənistanda 500-600 min adam yaşayır. Çünki Ermənistanın iqtisadi vəziyyəti elə ağır vəziyyətdədir. Bu günlər bütün ermənilər hamısı oranı tərk edirlər. Ermənistandan, ümumiyyətlə tarixən Ermənistan Azərbaycan əraziləri olub. 1576-cı ildə Rıza Qulu xan tərəfindən İrəvan şəhəri salınıb. Tarixən və orada ermənilər süni surətdə 1576-cı ildən sonra ermənilər orada süni surətdə yerləşdiriliblər. Amma əslinə qalanda tarixə nəzər yetirdikdə məlum olur ki, indiki Ermənistanın paytaxtı İrəvan şəhəri adlanıb və həmin İrəvan şəhəri də Azərbaycanın xanı Rıza Qulu xan tərəfindən salınıb. Və orada tarixən türklər yaşayıblar. Türk millətindən olan türklər yaşayıblar, Azərbaycanlılar yaşayıblar. Armenia doesn't have very good relations with Turkey as well, and there have been diplomatic tension and row between the two countries. What are the reasons for that? Is this one of the reasons? Amma yəni tarixən yaxşı olmur. Həmişə hətta denən 1980-ci illərdə Ermənistanın Asala terror təşkilatı var idi. Həmin Asala terror təşkilatı xaricdə bütün türk diplomatlarına qarşı indiyə qədər təxminən 100-dən yuxarı sui-qəsdlər təşkil eləmişdilər və bu sui-qəsdlər nəticəsində onlarla türk diplomatları həlak olmuşdular. Bundan sonra da ermənilərin Azərbaycan torpaqlarını işğal eləməyi ümumiyyətlə bizim ümumilli liderimiz Heydər Əliyev həmişə deyirdi ki, Türkiyə ilə Azərbaycan vahid bir millət, iki dövlətdirlər. Və həmişə biz türkləri özümüzdən eyni bilmişik. Eyni zamanda Pakistanla da biz eyni münasibətdə olmuşuq. Sadəcə bugün Ermənistanın bu Azərbaycan torpaqlarını işğal eləməyi o türkləri daha da qəzəbləndirir və buna görə də onlar Ermənistanla heç bir halda sərhəddən açmaq fikrində deyirlər. Və bu yaxınlarda Türkiyənin baş naziri Sayın Erdoğan Avropa Şurasında çıxışı zamanı bir erməni jurnalisti ona sual verdi ki, siz Ermənistanla Türkiyə sərhədlərinin açılmasını nə zaman həyata keçirəcəksiniz? Və Sayın Erdoğan da birmənalı şəkildə bəyan elədi ki, nə vaxt siz işğal elədiyiniz Azərbaycan torpaqlarını azad edəcəksiniz və biz də o zaman sizinlə həm diplomatik münasibətlər quracaq və həm də sərhədlərimizi o zaman açacağıq. Bu günləri Azərbaycanın imkanı var ki, işğal elədiyi torpaqları azad eləsin. Bilirsiniz, Azərbaycanın 9 milyon, artıq Azərbaycanın əhalisi sayı 9 milyonu keçib. Bugün Azərbaycanın büdcəsi 20 milyarddan yuxarıdır. Amma Ermənistanın ümumi büdcəsi 3 milyarddır. Sadəcə Azərbaycanın bugün hərbiyə ayırdığı büdcə Ermənistanın ümumi büdcəsindən çoxdur. Sadəcə bu günlər bizim beynəlxalq aləmdə gedən danışıqlar, Azərbaycan dövlətinin prezidenti cənab İlham Əliyevin yeritdiyi humanizm siyasəti, diplomatiya sayəsində biz istəyirik ki, Ermənistanla sülh yolu ilə danışıqlar əldə eləyək. Biz artıq bu müharibə yolu ilə deyil, danışıqlar yolu ilə, sülh yolu ilə biz torpaqlarımızı geri almaq istəyirik və bütün beynəlxalq təşkilatlar da bu mövqeydədirlər ki, Azərbaycanın Respublikasının prezidenti cənab İlham Əliyevin apardığı xarici və daxili siyasət nəticəsində Azərbaycan gec-tez torpaqların alacaq, torpaqların işğalatını azad edəcək. Amma biz görsək ki, artıq bizim cənab prezidentimiz də belə bir fikir söyləyib ki, əgər biz görsək artıq bu Ermənistanla danışıqlar heç bir nəticə vermir, Ermənistan bu sülh prosesinə, sülh danışıqlarına heç bir əhəmiyyət vermir, ondan sonra biz məcburən, əlbəttə işğal altında olan torpaqlarımızı biz müharibə yolu ilə
yer alacaq. Amma bu günləri biz humanizm prinsiplərini əsas götürərək, başda Azərbaycan Respublikasının prezidenti, Ali Baş Komandan cənab İlham Əliyev olmaqla bizim bu günləri apardığımız siyasət yalnız və yalnız sülh və danışıqlar yolu ilə torpaqlarımızı geri almaq istəməkdir. We'll continue this discussion. नाज़रीन एक मुख्तसर ब्रेक लेते हैं। ब्रेक से वापसी के बाद हम पाकिस्तान में आज़रबाईजान के सफ़ीर से मज़ीद गुफ्तगू करेंगे इलाकाई इश्यूज़ के ऊपर, ख़ास तौर पर जो कुछ अफगानिस्तान में हो रहा है और टेररिज्म के हवाले से दुनिया में जो कुछ हो रहा है। वेलकम बैक। हम बात कर रहे हैं पाकिस्तान में आज़रबाईजान के सफ़ीर से। Ambassador, Afghanistan is in a very, very bad shape, you know, because of terrorism, because of the presence of the US and NATO forces, and every day some ugly incidents of terrorism take place in Afghanistan. What do you think is the solution of Afghanistan crisis? Use of force will help the resolution of this crisis, or some other course of action has to be adopted? Biz denən Azərbaycan dövlətinin mövqeyi, Azərbaycan dövlətinin mövqeyi belədir ki, biz hər zaman sülh tərəfdarı olmuşuq. Bizim ən böyük istəyimiz odur ki, Əfqanistanda ən tez bir zamanda sülh bərqərar olsun. Amma tarixən biz görürük ki, 79-cu ildə o vaxt SSR vaxtında Sovet qoşunlarının Əfqanistana girdikdən sonra ta o vaxtdan bəri Əfqanistanda həmişə bir qaynaşma mövcuddur. Həmişə Əfqanistanda bir çaşqınlıq mövcuddur. Əfqanistanda terrorizm başalıb gedir, insanlar həlak olurlar. Biz fikirləşirik ki, bu güc yolu Əfqanistanda nəyisə nail olmaq çox çətindir. Əlbəttə biz daha çox istərdik ki, Əfqanistan xalqının özünün iradəsi əsasında orada sülh bərqərar olsun. Ümumiyyətlə bütün dünyada belə bir proseslər gedir ki, bütün xalqlar çalışırlar ki, öz istəklərinə uyğun hakimiyyət qursunlar. Çalışırlar ki, bunların mövcud olduğu hakimiyyət daha çox xalqın tələblərini yerinə yetirsin. Daha çox humanitar sahələrdə, iqtisadi sahələrdə xalqa nəyisə gətirsin. Nəinki hərb sahəsində. Bu günləri biz fikirləşirik ki, əgər Əfqanistanda tez bir zamanda sülh bərpa olunsa, sülh bərqərar olunsa, Əfqanistan Pakistanla çox yaxın münasibətləri var və Pakistan dövlətinin dəstəyi ilə, Pakistan xalqının köməkliyi nəticəsində Əfqanistan tez bir zamanda inkişaf etmiş ölkələrdən birinə çevirilər. Amma bugün Əfqanistanda başalıb gedən müharibə, Əfqanistanda o terrorizm Əfqanistanın çiçəklənməsinin inkişafının qarşısını alır. Keçmişdə biz baxanda Kabul vaxtı ilə Əfqanistan Asiyada ən aparıcı dövlətlərdən biri olub. Əfqanistan Asiyanın demək olar ki, ticarət mərkəzlərindən biri olub. Amma bugün Kabula baxırsınız, bugün Kabul qan ağlayır. Bugün Kabulda Əfqanistanın dörd bir yanında terrorizm başalıb gedir, partlayışlar, insanlar həlak olurlar. Baxın indi müharibə nəticəsində Əfqanistan ən az 100 minlərlə insan itirib. Əlbəttə biz bu faciəyə biganə qala bilmirik. Biz Azərbaycan dövləti də, Azərbaycan xalqı da çox böyük təkidlə tələb edir ki, Əfqanistanda tezliklə sülh bərqərar olsun. Yalnız bu yolla Əfqanistanda çiçəklənmə dövrü ola bilər, çiçəklənmə baş verə bilər. Əfqanistan nə qədər çox Pakistanla daha yaxın münasibətlər qursa, bir o qədər Əfqanistanda mən fikirləşdim, bir o qədər Əfqanistanda sülhə nail olmaq daha tez olacaq və ümumiyyətlə bu terrorizm sahəsində Əfqanistanla Pakistan mənim fikrimcə nə qədər sıx əməkdaşlıq eləsələr, bir o qədər Əfqanistanda terrorizmə son qoyulacaq və ümumiyyətlə Əfqanistanın çiçəklənməsi Pakistanla dost münasibətlərin inkişaf etməsindən asılıdır, inkişaf etməsindən keçir. Əfqanistanın çiçəklənməsi Əfqanistanda yenidən o köhnə həyatı bərpa eləmək üçün mütləq Əfqanistan Pakistanla, qardaş Pakistanla yaxın əməkdaşlıq eləməlidir. Azərbaycanın da Əfqanistanda iqtisadi maraqları var, lakin bugün Əfqanistanda o baş verən hadisələr Azərbaycan iqtisadi maraqlarını həyata keçirməyə imkan vermir. Ona görə də biz həm müsəlman dövlət olaraq, həm bir İslam dövləti olaraq biz arzulayırıq ki, Əfqanistanda tez bir zamanda sülh bərqərar olsun, tez bir zamanda məsələlər son qoyulsun ki, biz də Pakistanla bərabər Əfqanistanda qurulacaq islahatlara öz töhfəmizi verək. Əfqanistanda terrorizmin son qoyulmasında, Əfqanistanda gələcək qurulacaq iqtisadi resurslarda Pakistan mütləq yaxından iştirak eləməlidir. Çünki Pakistanın iştirakı olmadan, yaxından iştirakı olmadan
Əfqanistanda nəyəsə nail olmaq biraz çətindir. Do you agree to this theory or this analysis of some analysts that big powers like the United States of America and NATO have come to Afghanistan to stay there for a long period of time because their eyes are fixed on the oil and gas resources of Central Asia, including Azerbaijan. So they want to stay there for quite some time to exploit these resources to their advantage. Nəzarət edilmək üçün. Mən güman eləmirəm ki, onlar Əfqanistanda uzun müddət qalacaqlar. Çünki Əfqan xalqı həmişə azadsevər xalq olub. Əfqan xalqı heç vaxt razı olmur ki, bəs indiyə qədər müharibələrin də əsas səbəbi odur ki, Əfqanistan heç vaxt qəbul eləməyib ki, bunun dövlətində hansısa bir dövlətin qoşunları olsun, hansısa bir dövlətin nümayəndələri olsun. Əfqanistan bunu heç vaxt qəbul eləməyib. Və bu günə qədər də ona görə də bu 40 ildir, 40 ildən çox da Əfqanistanda müharibələr gedir. Əgər bunu Əfqanistan xalqı qəbul etsəydi, o vaxtı Sovet hökuməti gələndə bunu gülləntisə ilə qarşılayardı və müharibə də ona qarşı müqavimət də göstərməzdilər. Amma bu gün deməli xarici dövlətlərin qoşunlarına qarşı Əfqanistan xalqı bu cür müqavimət göstərirsə, mən güman eləmirəm onlar uzun müddət qalacaqlar. Ümumiyyətlə bir şey var ki, tarixdə xalqın istəmədiyi bir şey, nəysə ki, əgər xalq hansısa bir qurumu istəmirsə, hansısa bir ölkənin qoşunların ərazisində görmək istəmirsə, buna mütləq xalq nail olur. Və uzun müddətli Əfqanistanda sülhün bərqərar olunması üçün, əlbəttə mütləq xalqın iradəsi ilə razılaşmaq lazımdır. Mən güman edirəm ki, Əfqanistanda sabitlik bərqərar olandan sonra həm NATO qoşunları, həm Amerika qoşunları oradan çıxacaqlar. Bunu Amerikanın prezidenti Obama da öz platformasında da bəyan edib ki, Əfqanistanda sülh bərqərar olandan sonra biz oradan öz qoşunlarımızı geri çəkəcəyik. Bu denən Obama'nın platformasında da var və bu yaxınlarda da bunu bir daha təsdiq edib. How Azerbaijan is contributing towards the stabilization of Afghanistan and helping Afghan people economically and to further strengthen the peace in Afghanistan? Biz denən güman edirik ki, Əfqanistanda bu terrorizmə, Əfqanistanda bu son qoyulandan sonra Əfqanistanda yəni bu bütün sabitlik bərqərar olunandan sonrasına Azərbaycan istəyir ki, Əfqanistanda bir neçə Əfqanistanın rifahı naminə bir neçə zavodları açsınlar və ümumiyyətlə Azərbaycanın nəzərdə tutub ki, Əfqanistanda sabitlik bərqərar olunandan sonra Əfqanistana bir neçə milyard dollara sərmayə qoysunlar. Çünki Əfqanistan həmişə müsəlman ölkəsidir, həmişə Azərbaycanla münasibətləri çox yüksək səviyyədə olub. Eyni zamanda Əfqanistanla Pakistanın da münasibətləri həmişə çox yüksək səviyyədə olub. Bütün dövrlərdə biz baxanda nə zaman ki Əfqanistana xarici ölkələrin qoşunları işğal eləmək istəyib, o zaman Pakistan Əfqanistanın yanında olub, hər zaman. Və eyni zamanda da biz düşünürük ki, gələcəkdə Əfqanistanda sabitlik bərqərar olandan sonra Azərbaycan Pakistanla bərabər Əfqanistanın quruculuğunda iştirak edəcək. Pakistanla bərabər Əfqanistanın quruculuğuna investisiya qoyacaqlar. Biz bunu da nəzərdən keçiririk və güman edirik ki, və tam əminik ki, Əfqanistanda stabillik qurulandan sonra həm neft-qaz yataqlarının istismarında, həm filiz yataqlarının istismarında Azərbaycan öz dəstəyini verəcək və bu sahələrə böyük investisiyalar qoyacaqlar. Bilirsiniz ki, filiz yataqlarına görə Əfqanistan dünyada aparıcı yerlərdən birini tutur. Filiz yatağına görə, almaz yataqlarına görə. Və bu yataqların istifadəsində, istismarında Azərbaycan yaxından iştirak edəcək və böyük miqdarda investisiya qoyacaq. Pakistanda bu günləri stabilliyin bərqərar olması, Pakistanın yəni bir Pakistana dost ölkə kimi, Əfqanistana dost ölkə kimi bu günləri həm Pakistan maraqlıdır ki, Əfqanistanda stabillik bərpa olunsun və eyni zamanda Azərbaycan da çox maraqlıdır. Ümumiyyətlə, mən fikirləşirəm ki, İslam ölkələri və eyni zamanda dünyanın özü də maraqlıdır ki, Əfqanistanda bu terrorizmə son qoyulsun və Əfqanistanda tez bir zamanda sülh bərpa olunsun. Excellency, there is a fear being expressed that once the NATO and the US troops leave Afghanistan, as they have promised that they will be leaving Afghanistan by 2014. People say, some analysts believe that Afghanistan will again plunge into chaos, into civil war, and the Afghan National Army, which is being trained by the US and the NATO and other international forces to handle the responsibilities of security in Afghanistan, may not be able to shoulder
those responsibilities? Denən güman eləmirəm. Çünki Əfqanistan xalqı çox qüdrətli xalqı. Əfqan xalqı həmişə, hər zaman bütün çətinliklərin öhdəsində gəlib. O zaman da deyirdilər ki, Sovet qoşunları əgər Əfqanistandan çıxsa, Əfqanistanda vətəndaş müharibəsi olacaq, Əfqanistanda böyük terrorizm baş alıb gedəcək. Amma biz bunun əksini gördük. Yəni elə bir şey də baş vermədi. Tam tərsi, Sovet qoşunları çıxandan sonra Əfqanistanda düzdür, biraz çaşqınlıqlar oldu. Amma o da ondan irəli gəlirdi ki, orada o bəzi etnik qruplar arasında olurdu. Amma Əfqan xalqı arasında heç vaxt vətəndaş müharibəsi olmayıb. Sadəcə orada etnik qruplar arasında kiçik bir toqquşmalar olub. Bunu da o bəzi dövlətlər öz maraqlarına uyğun şəkildə bunu şişirdə beynəlxalq ictimaiyyətə təqdim ediblər. Mən güman edirəm ki, Əfqanistan xalqı dünyada ən qədim xalqlardan biridir. Mən fikirləşirəm ki, Əfqanistanda heç bir zaman vətəndaş, yəni Əfqan xalqı arasında heç bir zaman vətəndaş müharibəsi olmayacaq və təbii ki, bu qoşunlar oradan çıxan NATO qüvvələri və digər oradakı birləşmələr oradan çıxandan sonra əlbəttə Pakistan Əfqanistanın quruculuğunda yaxından iştirak eləməlidir və bu baş versə, nə qədər ki Pakistan Əfqanistanın yanında olacaq və Əfqanistanda heç bir vətəndaş müharibəsi baş verməyəcək və əminəm ki, bütün bunlardan sonra Əfqanistanda bütün quruculuq işləri qurulacaq və digər xarici dövlətlər də investisiyalar qoyacaqlar və Əfqanistanda həyat öz keçmiş ahənginə qayıdacaq. Necə ki, əvvəllər Əfqanistan Asiyanın ən əsas ticarət mərkəzlərindən biri, ticarət şəhərlərindən biri idi. Həm mədəni cəhətdən, həm ticarət cəhətdən həmişə Əfqanistan Asiya ölkələrində aparıcı dövlətlərdən biri olub əvvəllər. Və yenə də bütün bu oradakı qoşunlar oradan çıxandan sonra yenə də Əfqanistanda sabitlik bərqərar olandan sonra Əfqanistan yenə də öz köhnə dövlətçiliğini bərpa edəcək. We'll take a short break here. नाज़रीन, एक मुख्तसर ब्रेक लेते हैं और ब्रेक से वापसी के बाद हम पाकिस्तान में आज़रबाईजान के सफ़ीर से मज़ीद गुफ्तगू जो है वो जारी रखेंगे. वेलकम बैक. हमारी गुफ्तगू हो रही है पाकिस्तान में आज़रबाईजान के सफ़ीर से. Ambassador, Pakistan has been playing a very constructive role in bringing about peace and stability in Afghanistan. But despite that, the US and other Western countries are accusing Pakistan of not cooperating in this process of stabilization in Afghanistan. They are also accusing Pakistan that it is having links with terrorist groups. How fair this criticism is? Bütün denən bunların heç birinə denən nə Azərbaycan dövləti, nə də dünyanın əsas aparıcı dövlətləri inanmırlar. Bütün bunların hamısının denən bir Pakistana təzyiq olduğunu biz güman edirik. Pakistan hər zaman sülhün tərəfdarı olub. Pakistan Əfqanistanda sülhün bərqərar olunmasında, bəlkə də bütün dünyadakı dövlətlərdən ən çox Pakistan istəyər ki, Əfqanistanda sülh tez bir zamanda bərpa olunsun. Çünki son zamanlar dünyada ən çox terrorizmlə əziyyət çəkən ölkələrdən biri. Bəzi dövlətlər o vaxt düzdür, propaganda aparırdılar ki, dinə qarşı qadağalar qoyulub. O səviyyədə də olmuyor, o səviyyədə də dinə. Çünki bizim, məsələn, Azərbaycanın neşneridir, Heydər Əliyevin anası həmişə namaz qılıb. Sovetlər Birliyi dövründə, Sovetlər Birliyi qurulmamışdan qabaqda namaz qılıb, evində Quran oxunub. Heydər Əliyevin həmişə denən kabinetində, hətta denən SSR Nazirlər Sovetinin birinci mavini olanda, Politbüronun üzvü olanda belə onun otağında həmişə Quran olub, onun anası, valideyn həmişə namaz qılıb. Yəni bu biraz tam yanlış fikirdir ki, Sovetlər Birliyi məscidləri dağıdıblar, məsəl üçün bir dəfn mərasimini dağıdıblar, belə bir şey olmayıb. Azərbaycanda Sovetlər dönəmində elə bir müsəlman olmayıb ki, o ölsün, onu birbaşa dəfn eləsinlər. Belə bir hal heç vaxt olmayıb. Mütləq o məsciddə yuyulub, kəfənlənib və dini adət-ənənələrə uyğun olaraq 3 mərasimi keçirilib, 7 mərasimi keçirilib, cümə axşamlar keçirilib, 40 mərasimi keçirilib. Bu mütləq olurdu və həmin denən fərqi yox idi. O dövrdə istəyir o Azərbaycan hakimiyyətini istəyir yüksək vəzifə tutsun, istəyir birinci katib olsun. Məsələn, o vaxtı Mərkəzi Komitənin katibi var idi, İşğəli Qurban. O vəfat etdiyi zaman bütün adət-ənənələrə uyğun şəkildə dəfn olunub. Elə bir şey olmuyor. Heydər Əliyevin, rəhmətli Heydər Əliyevin xanımı özü dini adət-ənənələrə uyğun olaraq dəfn olunub. O vaxt baxmayaraq ki, o SSR vaxtında Nazirlər Kabineti Sovetinin birinci mavini idi. Onun yoldaşı o vaxtı dəfn rəhmətə gedən vaxtı bütün tam İslam adət-ənənələrinə uyğun olaraq dəfn olunub xanımı.
How Pakistan and Azerbaijan could enhance and strengthen their Islamic ties, because historically both countries have had these relations, the religious relations, the religious bonds. These two countries could strengthen them further. Azərbaycanla Pakistan arasında dini əlaqələr çox yüksək səviyyədədir, həddindən artıq yüksək səviyyədə inkişaf edir. Azərbaycanda dini komitə var. Azərbaycanda bütün Qafqazın şeyxi, ruhani idarəsi Azərbaycanda yerləşir. Allah şükür Paşazadənin, Qafqazın şeyxi Allah şükür Paşazadənin Pakistanda çox sıx əlaqələri var. Pakistanda bir çox dini qurumlarla bunun münasibətləri çox yaxşıdır. Azərbaycan, Pakistan ümumiyyətlə din sayəsində bir-birinə tam bağlı bir xalqlar. Həm Azərbaycanla Pakistanları tək din yox, ümumiyyətlə keçmişi tarix ənənələr də birləşdirirlər. Bu günləri Pakistanda hansısa bir hadisə baş verəndə, mənfi yöndə bir hadisə baş verəndə Azərbaycanda hər kəs kədərlənir. Və Pakistanda hər hansısa bir quruculuq işi olanda, Pakistanda bir sevindirici bir iş olanda Azərbaycanda hər kəs sevinir. Bu günləri Pakistanın Azərbaycana verdiyi dəstək və eyni zamanda Azərbaycanın Pakistana verdiyi dəstək tam səmimidir. Bunlar dünyada və bütün dünya bilir ki, bizim münasibətlər tam səmimi və qarşılıqlıdır. Mən güman eləyirəm ki, bizim bu adət-ənənələr, bizim bu qarşılıqlı münasibətlərimiz bundan sonra daha da gözəl inkişaf eləyəcək. Məsələn, biz bu yaxınlarda Pakistanda, İslamabadda gözəl bir məktəb inşa eləmək istəyirik. Bizim Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın təşəbbüsü ilə bir müasir standartlara cavab verən dünyanın ən gözəl məktəblərindən birini inşa etdirmək istəyirik. Həmin o məktəb həm beynəlxalq standartlara cavab verəcək və eyni zamanda çox modern, bütün kompüterlərlə təchiz olunmuş bir məktəb olacaq və bundan əlavə də biz İslamabadda böyük bir park salacaq. Həmin o park da dünyada analog olmayan parklardan biri olacaq. Çünki biz fikirləşirik orada belə planlaşdırmışıq ki, Heydər Əliyev Fondunun dəstəyi ilə orada salacağımız park dünya standartlarına cavab versin. Müasir işıqlandırma sistemi ilə təmin olunsun, müasir fəvvarələrlə təmin olunacaq və insanların orada xoş istirahət eləmələri üçün bütün hər cür şərait təmin olunacaq. नाज़रीन, आज आपने पाकिस्तान में आज़रबाईजान के सफ़ीर की गुफ्तगू सुनी। उन्होंने पाकिस्तान और आज़रबाईजान के बाहमी ताल्लुकात पर बातचीत की। उन्होंने अफ़गानिस्तान में इस्तेकाम और अमन के हवाले से पाकिस्तान और आज़रबाईजान की कोशिशों की बात की और उनका कहना है कि पाकिस्तान अफ़गानिस्तान में अमन और इस्तेकाम के लिए बहुत अहम और कलीदी किरदार अदा कर सकता है। आज़रबाईजान के सफ़ीर ने पाकिस्तान के कश्मीर के हवाले से मौक़िफ़ को सही और जायज़ मौक़िफ़ करार दिया और कहा कि आज़रबाईजान पाकिस्तान के इस मौक़िफ़ की मुकम्मल हमायत करता है और उन्होंने तवक्को ज़ाहिर किया और कहा है कि बहुत जल्द पाकिस्तान और आज़रबाईजान के वज़ारती कमीशन का इजलास होगा जिसमें पाकिस्तान और आज़रबाईजान के दरमियान इक़्तिसादी ताउन पर, मुश्तरका मनसूबों पर काम करने के हवाले से अहम फैसले होंगे। इसी के साथ ये प्रोग्राम खत्म होता है। इजाज़त दीजिए, खुदा हाफ़िज़। थैंक यू वेरी मच।